2 müharibə 53-mi, 8, ailəm 8 nəfərdən ibarətdir. Bugünkü gün eğer rehabilitasiya mərkəzi mənim əlilliyimi əlimdən alırsa, mən bu evimi dağıdıb, mənə evimi tikmirsin. Kanalımıza Səbirabad rayon Həşimxanlı kənd sakini Şirvan Əsədov müraciət edərək deyir ki, o Əfqanistan və 1-ci Qarabağ döyüşləri qazisidir. Lakin bunlara baxmayaraq onun pensiyasının kəsildiyini deyir. Qazimiz aidiyyatı qurumlara müraciət etsə də ona əlilliklə bağlı imtina gəlib. Şikayətçi bildirir ki, o nə avtomobillə təmin edilib, nə də ki evlə. Üstəlik evini söküb yenisini tikəcəyik desələr də hələ də vədlərə əməl edilməyib. Şikayətçi ailəsini dolandıra bilmədiyini və çətinlik çəkdiyini bildirir. Qazimiz üzünü ölkə başçısı İlham Əliyevə və aidiyyatı qurumlara tutaraq kömək istəyir. Mən Əsədov Şirvan Mustafaoğlu, Səbirabad rayonunun Həşimxanlı kənd sakini. Özüm 2 müharibə 50-yəm, Əfqanistan və Qarabağ qazisiyəm. Əfqanistanda italyanski miniya düşüb, kontuziya almışam. Qarabağda da Ulu Öndər Heydər Əliyevin 94-cü ildə müraciətindən sonra qatılmışam Murovdağ döyüşlərinə. Ayaqlarımı donadıb, özüm də güllə yarası almışam. Mən bugünkü gün üzümü prezidentimizə, prezidentimizin partiyasını təmsil etdiyimə görə prezidentimizə və Mehriban xanıma. Mən prezidentimizə güvənirəm və Mehriban xanıma güvənirəm. Mən xahiş edirəm, 2 müharibə 50-mi, ailəm 8 nəfərdən ibarətdir. Bugünkü gün eğer rehabilitasiya mərkəzi mənim əlilliyimi əlimdən alırsa, mən bu evimi dağıdıb, mənə evimi tikmirsə, yerini qazıb, simenti gətirib, mən evimi tikmirsə, mən onda necə yaşamalıyam? Onda mən məcburam ki, mən qeyri-başqa ölkələrə müraciət edəyəm. Bunun başqa, mən ancaq şəxsən, mən Ulu Öndər Heydər Əliyevin və onun davamçısı olan İlham Əliyevin dəstəkləyən bir insan olmuşam. Mən ona görə bugünkü gün mən üzümü Respublika Prokuroru Kamran Əliyevə, Daxili İşlər Naziri Ramil Üsubova və Prezident İlham Əliyevə. Mən Prezident İlham Əliyevdən çox razıyam. Prezident İlham Əliyev Qarabağ qazilərinə çox şey verir. Mən bugünkü gün nə avtomobillə təmin etmirlər, nə də evimi tikmirlər, mənə də əlilliyimi əlimdən alırlar. Demək olar ki, burada məndən rüşvət tələb olunur. Mənə də imkanım yoxdur. Mən 8 nəfəri necə dolandırmalıyam? Mənim bankim var, bank ödəməliyəm. Bankdan mənə zənglər gəlir. Mənə başa salın. Mən bugünkü gün yenə də deyirəm, efir vasitəsilə prezidentimiz İlham Əliyevə çox güvənirəm. Prezidentimiz İlham Əliyevin partiyasını təmsil edirəm. Mən 2 müharibə 50-liyəm, Əfqanistanda miniya düşüb kontuziya almışam, Qarabağda, Murovdağda ayaqlarımı donatıb, özüm güllə yarası almışam, sinirlərim zədələnib, mən bugünkü gün yeriməkdə, yaşamaqda, oturmaqda, durmaqda əziyyət çəkirəm. Nə səbəbə mənim rehabilitasiya mərkəzində oturan həkimlər mən Qarabağda, Əfqanistanda vuruşanda haradaydılar? Məsələ ilə bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Dövlət Tibbi Sosial Ekspertiziya və Rehabilitasiya Agentliyinin mətbuat xidmətinin rəhbəri Tural Qurbanovla əlaqə saxlamağa çalışsaq da, sorğumuz cavabsız qaldı.